Necə ki bələdiyyənin sədrinə taxtac həvalə olunub, ona deyin ki, quruyan ağacı kəsərlər, köhnə ağacı balta vurmazlar. Demirəm ki, yolun kənarında obyekt yerləri satılıb, insanlar az qalır, trasla gedib gəlsin. Kanalımıza Maşdağa sakini Talih Seyidov müraciət edərək deyir ki, Maşdağa bələdiyyəsinin sədri Mikail Məmmədov onunla və bir neçə şəxslə əmək müqaviləsini yeniləməyib. Şikayətçi bildirir ki, o 20 ildir bələdiyyədə çalışır. Sədr ondan hər ay 2500-3000 manat torpaq əmlak vergisi yığmasını deyib. O isə vətəndaşların bir qisminin ödəniş etmədiyini deyib. Bundan sonra onun müqaviləsinin müddəti uzadılmayıb. Vətəndaş üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Seyidov Salih, Məşdağa sakini. Bu ilin yanvar ayında Məşdağa bələdiyyəsinin sədri Məmmədov Mikayıl mənlə və bir neçə vergi əməkdaşı ilə əmək müqaviləsini yeniləmədi. Deyir, hər ay 2500-3000 manat torpaq əmlak vergisi yığmalısan. Mən də deyirəm ki, əmək müqaviləsində belə bir bənd yoxdur. Tədiyə bildirişi vətəndaşa veririk. 50% insan ödəyirsə, bir çoxları da ödəmək istəmir. Şikayət edən çoxdur. Kimi deyir, yolun bərbaddır. Bax, elə bağ evlərində içməli suyun olmaması deyilir. Tədbir mexanizmi də yoxdur. İnsanlar bələdiyyə heç bir səlahiyyət verilmədiyini hər zaman deyirlər. Ona görə ciddi baxmırlar. O bir nökər məsəli var. Arxada qalıram xanım söyür, qabaqda gedirəm ağam döyür. Sonda nə olur? Mənim kimi şərəfli insanların evladları ac qalır. Sentyabr ayından ərsə yazmışam ki, məni işlə təmin edin. 20 ildir bu idarədə çalışıram. Az müddət deyil. Heç bir cavab yazılmayıb. Sədir Məmmədov, yazmışdım sən axı, 3 məktəbli uşaq var evdə. Reaksiya vermədin. Biz görmüşük savadlı, təcrübəli insana daha da yüksək vəzifə verərlər. Uzaqlaşdırmazlar. Buna görə əsəb xəstəyinə əziyyət çəkilər. Səslənirəm Sabunçu icra hakimiyyətinə. Necə ki bələdiyyənin sədrinə taxtac həvalə olunub, ona deyin ki, quruyan ağacı kəsərlər, köhnə ağacı balta vurmazlar. Qoy heç kim məndən inciməsin. Mən öz problemimdən danışdım. Demirəm ki, yolun kənarında obyekt yerləri satılıb, insanlar az qalır, trasla gedib gəlsin. Və ya məhəllə asfalti çox nazikdir, altından bitkilər çıxır. Mən mesajımı verdim.